Əllərdə yaranan allergik kontak dermatit ətrafımızda olan müxtəlif antigenlərə və müxtəlif qıcıqlandırıcılara qarşı yaranan bir reaksiyadır. Xroniki gedişli bir dəri xəstəliyidir. Xəstəliyin yaranma səbəbləri çox müxtəlifdir. Əlimizlə təmasda olduğumuz müxtəlif qıcıqlandırıcılar, kimyəvi maddələr, hətta suyu mən qeyd edirdim, su ilə çox uzun müddət kontakta olmaq, müxtəlif metal vasitələrlə kontakta olmaq və həddindən çox aşırı dərəcədə istifadə etdiyimiz spirt, dezinfeksiya edici vasitələr əlimizdə bu xroniki xəstəliyin yaranmasına səbəb olur. Xəstəliyin əsas əlaməti əllərdə olan qızarıqlıq, qaşınma, qabıqlanma, sonra əldə yaranan çatlar nəticəsində göynəmə hissiyyatının olması və bundan başqa əlimizlə bir iş gördükdə ağrı hissiyyatının olmasıdır. Xəstəliyin müalicəsində ilk növbədə səbəb olan allergeni və yaxud da qıcıqlandırıcını tapıb ortadan qaldırmaq lazımdır. Bundan başqa artıq yaranmış xəstəlik, hansı ki qeyd etdiyi əllərdə olan müxtəlif əlamətləri qeyd etdik, yerli təyin olunan kremlər, məlhəmlər və daxilə təyin olunan müxtəlif preparatlar vasitəsilə tam müalicə etmək mümkündür.